Yaxınlaşan qadın həyatını itirib. 3 aylıq hamili olan 34 yaşlı Aynur Kərimova Abbas Səhət adına bir saylı şəhər xəstəxanasına yerləşdirilib. Ona uşaqlıqdan kənar hamiləlik diaqnozu qoyulub və əməliyyat edilib. Lakin bu zaman qadın dünyasını dəyişib. Həkimlərin sözlərinə görə Aynur Kərimova xəstəxanaya gətirilən zaman 3 litrə yaxın qan itirib. Faktla bağlı Səhiyyə Nazirliyində araşdırma aparılır. O, belə çox ağır qanaxma verir. Deməsinə görə 10 gündür bu şikayətlə gəzir və qarın aşağı nahiyəsində ağrılar və yaxınların deməsinə görə onu stasionara, həkimə gətirə bilmirlərmiş. Nə qədər qan itirmişdir? İndi biz, elə bil ki, qarın boşluğuna 2 litr yarımdan çox idi, amma 10 gündə özü qanaxma ilə gəzirmiş ev şəraitində. Stasionara müraciət edənə qədər 10 gün özü qanaxma ilə gəzirmiş. Sabirabadda isə avtomobil kanalı aşıb və bir ailənin 4 üzvü xəsarət alıb. Hadisə rayonunun Dadaşbəyli kəndi.